Keşmişəm öz səsimin tonunu. Sənlə eyni səsdə gəlin danışaq. Üstünlüyü pıçıltıya verək biz. Ucadan yox, təstə gəlin danışaq. Gəl qurtaraq səbirləni, dözləri. Hamı işini düzənləyir özləri. Sevgimizin yazılıbdır sözləri. Bəstəliyim, bəstə, gəlin danışaq. Mən başımı açıb günə vermişəm. Duyğuları yal yamaca sərmişəm. Kəməllikdə nə çiçək var dərmişəm. Qoy bağlayım dəstə, gəlin danışaq. Danlağından, qınağından keçməyə, göz yaşı təki yanağından keçməyə, qoy eşqimin sınağından keçməyə, imtihana, testə gəlin danışaq. Sağlamlığın sənsiz gedir köndələn, ay insafsız, haqqa qul ol, bəndələn. Sağalmağa çatmayırsa hövsələn, di qoy durum xəstə gəlin, danışaq. Sən sudan da sakit idin, dinc idin, gəlməli idin, nədən belə ləngidin? Axı sənə nə dedin ki, incidin, nə toxundu şəstə, gəlin danışaq. Qazara get, gəzib dolan qaxı sən, bir sakitləş, biraz dinlə baxı sən. Höcət edib, niyə durdun axı sən? Cəfakeşlə qəstə, gəlim danışaq. Höcət edib, niyə durdun əxsən? Cəfakeşlə qəstə, gəlim danışaq.